Dost TV-nin fəaliyyətə başlaması münasibətilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin kollektivini və Dost TV-nin yaradıcı komandasını təbrik edirəm. Ölkəmizdə həyata keçirilən sosial-iqtisadi siyasətin mərkəzində vətəndaş rifahının daha da yaxşılaşılması dayanır. Davamlı xarakter daşıyan geniş miqyaslı sosial islahatlar çərçivəsində müxtəlif sosial müdafiə tədbirləri, həssas qruplarla bağlı dəstək proqramları həyata keçirilir, məşğulluq sahəsində innovativ yeniliklər tətbiq olunur. Özünü məşğulluq həm də sahibkarlığa ilk addım hesab edilir. Bu baxımdan da Kiçik və Orta Biznes İnkişafı Agentliyi özünü məşğulluq, gənclərin, qadınların və həssas qruplara aid şəxslərin sahibkarlığa təşviqi və məşğulluq imkanlarının genişləndirilməsi istiqamətində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə sıx əməkdaşlıq edir və birgə layihələr həyata keçirir. Vətəndaşlarımızın sahibkarlıq fəaliyyətinə, özünü məşğulluq proqramına qoşulmasının təşviqi məqsədi ilə maarifləndirmə və məlumatlandırma tədbirləri çərçivəsində KOBE olaraq Dost TV ilə də əməkdaşlığa hazırıq. İnanırıq ki, sosial sahədəki uğurlarımızın işıqlandırılmasında Dost TV qabaqcıl internet resurslarından olacaqdır. Dost TV-nin yaradıcı kollektivini bir daha təbrik edir. KOBE ailəsi adından fəaliyyətlərində uğurlar arzu edirəm.